Tural Abdullayev. Məcburi köçkün ailəsində dünyaya göz açıb, vətən eşqi ilə 27 il ömür yaşayan cəngavərimiz. Gizli rütbəsinə yenicə təyin olunan Tural, vətən üçün doğulmuşam, vətən üçün də öləcəm deyərək irəlləmişdi döyüş meydanına. Füzuli, Cəbrayıl, Hadrut, Zəngilan, Xocavənd istiqamətində gedən döyüşlərdə haqqı olanı almaq üçün mübarizə aparmışdı. Lakin oktyabrın 24-də İlanqaya adlanan ərazidəki döyüş gizirimizin sonuncu döyüş oldu. Həmlə taborunda işləyirdi. Ondan Qubatlıda, oradan qayıdıqlar Hadrutun alınmasında güclü fəaliyyəti olubdu. Oğlan həmişə vətən üçün yaranıb, gedə döyüşə, torpağının uğrunda şəhid olub. Mən bununla qürur duyuram ki, mənim balam bir şərəfli yolda gedib. Son dəfə ailəsi ilə elə oktyabrın 24-də danışan Tural sanki hiss etmişdi şəhid olacağını. Yoldaşı Ləmana övladları Tunar və Əsmanı əmanət edərək sağollaşmışdı. İndi Abdullayevlər ailəsi Tural'ın yadgarları ilə təsəlli tapırlar. Mənim məcdanım o qara torpaq altında yatır, amma leylisi qəlbində ola. Mənim həyatda qəhrəmanım oldu, şəxsiyyətli qəhrəmanım oldu, yenilməz qəhrəmanım oldu. Mən onu torpağa dəfn eləyən zamanda ona sözümü belə verdim. Torpağım torpağına qovuşana qədər mən sənə sadiq olacağım, sənin əmanətlərinə gözüm kimi baxacağım. Bizə təsəlli verdi, deyir ki, heç də narahat olmayın, çalışacağım ki, şəhid olmayayım, döyüşdə qələbə ilə gəlim. Gəlməsəm də, yəni gücdə ol. Ana, sən hər şeyə gücdə ol, balalarımın əmanət eləyirəm sənə. 20 yaşlı kiçik çavuş Rahib Hüseynov da zəfər tarixinə adını yazdıranlardandır. Əslən, Füzulidən olan igidimizin ən böyük arzusu ana vətənini azad görmək idi. Elə bu amalla könüllü yollanmışdı ön cəbhəyə. Yaralı ola-ola digər yaralı silahdaşlarını xilas etməyi bacarmışdı. Özü isə yanına ikinci dəfə mərmi düşməsi nəticəsində vətən müharibəmizin qəhrəmanına çevrildi. Müharibə başlamamışdı. Həmişə gəlirdi, mənə deyirdi ki, qorma, sənin torpaqları mən özüm alacaq, sənin rayonu özüm alacaq. Yəni, axırıncı oktyabrın 13-ü zəng elədi. Dedi, mənim narahat olma. Həddindən artıq hərbiyə həvəsli olan idi. Getdi, Füzuli rayonu Seyid Əhməd kəndində gedən döyüşlərdə qəhrəmancasına digər şəhidlər kimi şəhid oldu. Vətəni vətən edən yurdumun mərd oğulları, siz ucaldığınız şəhidlik zirvəsi ilə sizə bəxş edilən ömür payını gələcək nəsillərin xoşbəxtliyinə bağışladınız. Ruhunuz qarşısında baş əyirik. Aynur Etibar qızı, Vicay Cahangirli, ATV Xəbər.